16-cı əsrdən itibarən Vatikan oxunması qadağan olunmuş ədəbiyyat siyahısı tərtib etməyə başladı. Bu siyahıya katolik etiqadı və əxlaqına uyğun olmayan müxtəlif əsərlər daxil edilirdi. 1571-ci ildə kitabların təftiş edilməsi üçün Roma kilsəsi tərəfindən qadağan olunmuş ədəbiyyat üzrə müqəddəs kongregasiya təsis edilir. Rahiblərin yoxlanmasından uğurla keçən kitabın üzərinə nihil abstat və ya imprimatur nişanəsi vurulurdu. Kitabın hansısa hissəsi mübahisəli görsənirdisə, o zaman qadağan nişanəsinin yanına Danek karikatur yazılırdı. Yoxlamanı uğurla keçə bilməyən kitab isə qara siyahıya daxil edilir və onların nəşrinə, satışına və oxunmasına yasaq qoyulurdu. Vaxtı ilə həmin siyahıya bugün də məşhur olan müəlliflər düşmüşdü. Onlardan bəziləri. Machiavelli. Machiavellinin hökmdar əsəri. Florensiyada dövlət qulluğunda olmuş Machiavelli diplomat kimi də fəaliyyət göstərib. O yazırdı ki, dövlət marağı tələb etdiyi zaman hökmdar qanunu tapdalaya bilər. Güclü hökmdarı türkü tək hiləgər, şirtək rəhimsiz sayan mütəfəkkirə görə Fatih mütləq fəth etdiyi şəhərləri yerlə yeksan etməlidir. Stat. Azad şəhərə rəhm edənə həmin şəhər rəhm etməyəcək. Statın sonu. Eyni zamanda Machiavelli dövlətin gücünü dində görürdü. Dini rəng alan dövlət sütunları sarsılmaz olur. Burada hökmdarın hakimiyyətinə qarşı heç kəs çıxmaq istəmir. Ona görə də hakim kim olursa olsun, rahat hökmranlıq edə bilər. 1546-cı ildə Katolik kilsəsi bu kitabın İblisin əli ilə yazıldığını elan edir. Bruno. Bruno, Dominikan rahib ordeninin üzvü idi. O, dünyanın helisentrik, yəni yer kürəsinin günəş ətrafında dövr etməsinə etiqad bəsləyirdi. 1600-cü ildə İnkvizasiya Məhkəməsinin qərarı ilə Bruno yandırıldı. Dini elmlə qarşı-qarşıya qoymaq üçün belə bir fərziyə irəli sürülmüşdü ki, onun edamına səbəb helisentrik etiqadda olması idi. Amma bu tam olaraq belə deyil. Onun təqsirli bilindiyi günahlar əsasən dini etiqadla bağlı idi. Ölümdən sonra ruh başqa cismə daxil olur, günahlara görə cəhənnəm əzabı uydurmadı. Yaradan və yaradılış vəhdətdədir və s. 7 il həbsə məhkum edilən rahib tövbə etmir, ona görə də mürtət olaraq idama məhkum olur. Bütün əsərlərinə də qadağa qoyulur. Defo. Daniel Defonun İblisin siyasi tarixi. Məşhur Robinson Crusoe əsərinin müəllifi yazırdı ki, Xristiyan kilsəsi İblislə əlbirdir. Papalar iblisin yaxın dostlarıdır. Bəzən iblis özü papa taxtına çıxır. İozit ordeninin təsis olunmasını və xas yürüşlərini şeytan ilham edib. Bəlkə də katolik olmayan Defo üçün Vatikanın qara siyahısına düşmək çox da ağır bir cəza deyildi. Sand. George Sand'ın adı ilk dəfə kilsənin qara siyahısına 1840-cı ildə daxil edilmişdi. Əsas səbəb xanımın sevgi münasibətləri haqda yazması idi. Məsələ ondadır ki, Sand Avropada emansipasiya uğrunda mübarizə aparırdı. O qadınların cəmiyyətdə qəbul olmuş normalara uyğun deyil, öz istəyi ilə evlənməsi, boşanması, ümumiyyətlə başqaları ilə münasibət qurmasını istəyirdi. Bu istəyinə də 19-cu əsr Avropasının əxlaqi normalarına sığmayan qadın-kişi münasibətlərinin vəsvi ilə nail olmaq istəyirdi. Victor Hugo. Qozbel Quasimodo'nun Qaraçı Esmeralda'ya saf məhəbbətindən bəhs edən Paris Notre Dame kilsəsi əsərini hamınız oxumusunuz yəqin. Əsərin əsas antagonisti, katolik ruhanisi Frollo nəinki ehtiras üzündən böyük günahlara əl atır, hətta onun dilindən küfür səslənir. Tanrı özü Esmeralda'nın gözəlliyinə valeh olar, onu Həzrət Məryəmdən daha əziz tutardı. Bundan əlavə bu əsərdə Hugo, orta əsr Avropasında hökm sürən cəhalət, azad düşüncə ilə mübarizə və ictimai ədadətsizlikdə birbaşa kilsəni ittiham edirdi. 1834-cü ildə bu əsər qara siyahıya daxil edildi.